qeyd etdiyimiz kimi. Süren Papikyan Fransa'ya səfər edib. Əslində bu, hər hansı bir xarici səfər ola bilərdi. Gediləcək ölkə Fransa olmasaydı, məhz bugünkü mərhələsində. Nə düşünürsünüz? Ermənistanı silahlandırmağı bu dövrdə özünə bir nömrəli vəzifə kimi qoyan Fransa'ya getməsində səbəb nədir Süren Papikyanın? Əlbəttə ki, Müdafiə Nazirinin bu digər ölkəyə səfəri mütləq müdafiə yaxud da ki, hərbi xarakterli səciyyə daşıyır. Və qeyd etdiyiniz kimi, xüsusən Fransa kimi Ermənistanı dəstəkləyən və az qala Ermənistana silah yardım edəcəyi haqqında məlumatlar verən bir ölkəyə getmək. Və bildiyimiz kimi, Fransa uzun müddətdən bəridir Ermənistana müxtəlif təyinatlı silahların verməsi haqqında vədlər verir və söz söhbət gəzir. Və eyni zamanda Fransa Ermənistanlıq səfirliyində hərbi ataşe vəzifəsində müəyyən elədi və artıq hərbi ataşe də Ermənistanda oturub. Və Papikyanın Fransaya səfər etməsi artıq bu danışıqlardan, bəyanatlardan, sözdən əmələ keçməsini işarə edir. Və biz uzun müddət qeyd edirik ki, Ermənistanın konstruktiv mövqe tutmamasının əsl səbəbi onun arxasında dayananlardır. Onun arxasında dayanan kimi təbii ki, Fransa idi Avropa ölkəsləri içindən və bizim regionanda İran idi. Və bu, hər iki ölkənin Ermənistana bu və digər dərəcədə, bu və digər silah növləri ilə təhsil etməsi haqqında məlumatlar dolanırdı. Hətta İranın da qeyd etdiyimiz kimi, sizin studiyadan da səsləndirilib, İranın da Ermənistana müxtəlif həcmli, çaplı və təyinatlı silahlar verməsi haqqında məlumatlar var. Və Fransaya səfər, mən qeyd etməliyəm ki, bu bəyanatları, sözləri artıq işə keçməsi deməkdir və mən hesab edirəm ki, artıq Fransada Papikyanın orada keçirdiyi görüşlərdən sonra artıq müəyyən nəticələr əldə olunması haqqında məlumatlar gələcək. Və artıq faktlar səsləndiriləcək Fransadan qaydandan sonra yaxud da ki, Fransada keçilən görüşlər əsasında. Və təbii ki, bu Fransa səfər və Fransanın Ermənistanın bu cür dəstəkləməsi qeyd etdiyimiz kimi regionda heç də sülhə və əminamanlığa və Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşmasına xidmət etmir. Bildiyimiz kimi, Ermənistan məhz elə Fransa kimi, İran kimi və digər buna oxşar ölkələrin yardımını arxasında hiss etdikdən sonra və son zamanlar, son anda və digər müqaviləni imzalamadan boyun qaçırır. Və mən hesab edirəm ki, Papikyan Fransaya gedib gəldikdən sonra və bu istiqamətdə müəyyən razılıq, müəyyən müqavilə, yaxud da ki, müəyyən anlaşma imzalandıqdan sonra Ermənistanın mövqeyi biraz da möhkəmlənəcək, biraz da çətinləşəcək və Ermənistanla danış aparmaq müəyyən qədər çətinə düşəcək. Və mən hesab edirəm ki, Azərbaycan da bu istiqamətdə öz işini elə qurmalıdır ki, Fransanın Ermənistana etdiyi yardım, verdiyi silahlar təbii ki, həm Fransanın, həm də ki, Ermənistanın istədiyi nəticələri verməsin. Və mən heç şübhə etmirəm ki, Azərbaycan həm Fransa-Ermənistan münasibətlərini, həm də bu səfərləri və Ermənistanın digər ölkələrlə münasibətlərini, Hindistanla münasibətini və digər ölkələrlə münasibətlərini çox ciddi izləyir və adekvat tədbirlər görür. Və mən düşünürəm ki, Fransa-Ermənistan yaxınlaşması uzun müddət fəaliyyət göstərməlidir ki, uzun müddət tarixə malik olmalıdır ki, müəyyən səviyyəyə qədər gəlib çata bilsin. Yəni, Azərbaycanın səviyyəsində demirəm, Ermənistan 44 günlük müharibədən əvvəlki vəziyyətə çatması üçün hələ bundan sonra da bir 5 il, 10 il çalışmalıdır ki, o vəziyyətə çatsın.